Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Güney Azərbaycan Milli Oyanış Hərəkatının ABŞ-da mühacir həyatı yaşayan lideri Mahmud Əli Çöyrəqanlı yerli internet kanallarından Reaksiya TV-yə müsahibəsində sensasiyalı fikirlər səsləndirib. O, Azərbaycandakı idarəçilik sistemindən danışarkən Rusiyanın nəzarətində olan 5-ci kolonun dağıdıcı fəaliyyətindən misallar gətirib. Adlar çəkib. Çöhrəqanlı Prezident Administrasiyasının keçmiş rəhbəri Ramiz Mehdiyevi və keçmiş baş qərargah rəisi Nəcməddin Sadulovu Rusiyanın kölələri adlandırıb. Xatırladaq ki, son illər 5-ci kolonun Azərbaycanın daxili və xarici siyasətinə təsirləri, şəbəkələşmiş anti-milli qüvvələrin ortaq fəaliyyəti ilə bağlı cəmiyyətdə geniş diskussiyalar gedir. 2018-ci ildən başlayaraq bu şəbəkənin önəmli isimləri hakimiyyət postlarından qovulub. Onların tapşırıqlarını icra edən yüksək vəzifəli məmurlar isə həbs edilib. Çöhrəqanlının dedikləri 5-ci kolona qarşı mübarizəni yenidən gündəmə daşıyıb. Bu barədə ardıcıl çıxışları ilə fərqlənən Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu Az Politika infoya bildirib ki, sözü gedən şəbəkə ilk növbədə ölkədə özəlləşmə adı altında iqtisadi sabotaj həyata keçirdi. Nəticədə müqavimət gücü olan məhsuldar qüvvələrin ölkəni tərk etdi. İqtisadiyyat dağıldı, böyük işsizlər ordusu yarandı, sosial problemlər artdı, iqtidar-müxalifət münasibətləri də düşmənçilik həddindən çıxdı, həbslər aparıldı. Nəticədə xalq hakimiyyət, müxalifət hakimiyyət münasibətlərində uçurum yaradıldı, partiya sədri xatırladır. ADP sədrinin sözlərinə görə, Rusiyanın xüsusi xidmət orqanları Azərbaycanda müəyyən rəhbər orqanlarda çalışan adamları öz təsirlərinə salmaqla, onların vasitəsilə müəyyən tapşırıqların, ideyaların həyata keçirilməsinə nail olublar. Onlar Rusiya Hərbi Kəşfiyyatının Müdafiə Nazirliyinin, Daxili İşlər Nazirliyinin agentləridir. Sərdar Cəlaloğlu bildirib ki, 5-ci kolonun strukturlaşmış fəaliyyəti zəiflədilsə də, hazırda da mövcuddur. Onun sözlərinə görə Azərbaycanın xarici siyasətində Rusiyadan uzaqlaşma kursu davam etdirildikcə, onların təsiri də azalmağa başlayacaq. ADP sədri deyir ki, ölkədə həmin şəbəkəyə qarşı mübarizə davam etdirilir. Korrupsiyaya qarşı mübarizə və başqa müxtəlif adlar altında keçirilən tədbirlərlə Rusiyaya xidmət edən qüvvələr təmizlənir. Bəs hazırda bu şəbəkədən Azərbaycana qarşı hansısa təhlükə qalırmı? Sərdar Cəlaloğlu hesab edir ki, təhlükələr var, hakimiyyəti devirməyə, ölkədə təxribatlar törətməyə çalışa bilərlər. Hazırda Türkiyədə regionda güclüdür, situasiyaya nəzarət edir. Ona görə də hesab edirəm ki, real təhlükə yoxdur. Perspektivə gəlincə Sərdar Cəlaloğlu nikbindir. Deyir ki, Azərbaycan Rusiyadan uzaqlaşdıqca 5-ci kolonun ölkəyə təsir imkanları da azalacaq.